Salam. Bu gün haqqda danışacağım kitab birbaşa müəllimlərə, valideynlərə və şagirdlərə xitab edir və hər birimiz ya müəllim, ya şagird də və valideyn olduğumuz üçün dolayısı ilə əslində bu kitabı hər kəs oxumalıdır. Söhbət Rachel Palazyonun Möcüzə kitabından gedir. Düşünürəm ki, bu kitab adı kimi bizə bir möcüzə olacaq. Bizim daxili dünyamıza, bizim ətrafdakı insanlara baxışımıza, hadisələrə müasibətimizə mövcudəvi bir təsir edəcək və kitab xüsusən də inklüziv təhsillə bağlıdır. İnklüziv təhsil nədir? Yəqin çoxunuz bilirsiniz. Yəni hər hansı sağlamlıq məhdudiyyəti olan, hər hansı fərqliliyi olan şagirdlərin də digər şagirdlərlə birlikdə təhsil alması Azərbaycanda da 2005-ci ildən artıq inklüziv təhsil tətbiq olunur. Və əslində bu çox yaxşı bir addımdır. Çünki təəssüflər olsun ki, bəzi valideynlər, bəzi insanlar uşağın da nəsə bir fiziki problem varsa, onu məktəbə göndərmir, evdə təhsil almasını istəyir. Bəzən əslində heç evdə də təhsil vermir uşağa və bu uşaq təhsildən kənarda qalır. Amma bu inklüziv təhsil Nə yaxşı olarsa, nə qədər yaxşı inkişaf edərsə, o uşaq cəmiyyətə, sosiallaşmağa daha yaxşı, daha tez adaptasiya ola bilər. Elə bu kitabda da balaca bir uşaqdan bəhs olunur. Avqust Pullman adlı bir uşaqdan bəhs olunur. Uşağa əsər boyu Avgi adı deyilir öz yaxınları tərəfindən və həmin uşaq doğuşdan üz quruluşu fərqli formada olur. Yəni digər uşaqların ə, onu qəbul etməsi çətindir, amma uşağın özünü də özünü qəbul etməsi çox fərqli olur, çətin olur. Mən təbii ki, əsərin başına yağa danışmaq fikrim yoxdur. İstəmirəm ki, əsərin marağı hazalsın. Amma o deyim ki, bu kitabda çox maraqlı 2 məqam var, onu mütləq sizinlə bölüşəcəm. Və mən kitab oxuyub bitirdikdən sonra filmini də izlədim dostların tövsiyəsi ilə. Film də eynək kitabın adındakı kimi möcüzə adlanır. 2017-ci ildə çəkilib, amma təsir etsin ki, film təbii ki, həmişə olduğu kimi kitab qədər təsirli deyil. Bunu nəyə görə deyirəm? Əgər filmi izləməmisinizsə, öncə mütləq kitabı oxuyun kitabı oxuduqdan sonra film izləyə bilərsiniz. Çünki o film bu kitabdakı təsirin, o hisslərin, duyğuların yəni 20%-ni bəlkə verə bilər. Eyni zamanda onda qeyd eləyim ki bu kitabı oxuyarkən sizdə empatiya hissi güclənəcək. Hətta uşaqlara, hər hansı bir əlilliyi olan, məhdudiyyəti olan insanlara olan baxışınız dəyişəcək. Və əgər biz valideyniksə, öz övladımız ola bilər, qohumlar da, qonşudakı uşaqlar da ola bilər. Ola bilər və hətta biz şagirdiksə, xüsusən istəyirəm ki, bunu 6-7-ci sinfdən yuxarı məktəbin sinifin şagirdləri oxusunlar. Çünki özümüzdən bilirəm ki, biz də şagird olanda öz stif yoldaşlarımızı, nəinki məhdudiyyəti olan, hətta normal şagirdləri belə normal uşaqlar belə bulinga məruz qoyurduq. Çox təəssürdür olsun ki, o vaxt biz uşaq oluruq, bunu bilmirik, amma valideynlər, müəllimlər belə kitablar vasitəsilə onları düzgün formada gönülləndirə bilər. Və eyni zamanda burada Avqust Pulman, yəni Alqi 5-ci sifə qədər normal məktəbə getmir, evdə anasının vasitəsilə sağlamlıq məhdudiyyətlərinə görə təhsillənir və 5-ci sifdən yeni bir məktəbə daxil olur. Təbii ki, düşünün, ümumiyyətlə sağlam uşaq belə yeni məktəbə gələndə onun adaptasiyası çox çətin olur. Bir də üz quruluşu fərqli olan, qeyri-adi olan bir uşaq təsəvvür eləyin ki, o hansı çətinlikləri çəkir və bu kitabda uşaqların dilinləri, əslində kitabın o şirinliyi, sadəliyi, səmiyyəti də ondadır. Bu kitabda həm Avqinin, onun bacısı Vianın, sonra bacısının rəfiqəsinin, bacısının sevdiyi oğlanın və Avqinin dostlarının dilindən, məktəb şagirdlərinin dilindən kitab yazılır, yəni hadisələr təsir olunur. Onlardan avqu yolə münasibəti, daxili istəriclərindən keçidiklər, o təlatümlər çox gözəl dillən insanlara insana çatdırılır və bu kitabda həm bəzən güləcəksiniz, bəzən sevinəcəksiniz, küchnəcəksiniz, bəzən də duyğulanacaqsınız və göz yaşlarını saxlaya bilməyəcəksiniz. Və kitabı bitirdikdən sonra da mən bu kitabı xeyli vaxt olar ki, bitirmişəm. Tərcif videonu hələ indi çəkə bilərəm. Mən kitabı fevralın 9-u bitirmişəm. Yəni bundan təxminən 1 aydan çox keçmiş üstündə, amma hələ əsərin o təsirini, o ə, duyğuları tam olaraq hiss edə bilirəm. Bütün əsərin qəhrəmanları yadımdadır. Və ə, məni çox düşündürən cümlələrdən birisi Avqinin bacısının rəfiqəsi olan Miranda'nın dilindən yazılan bu cümlə idi. Anam bütün dünyaya gülümsəyən, ancaq evdəkilərə təbəssümü çox görən insanlardan idi. Həqiqətən də biz bəzən evdəklərə qarşı səbirsiz ə mehriban olmadığımız halda, onlara çox təbəssüm etmədiyimiz halda, onlar ciddi olduğumuz halda çanağdacı insanlara, yad insanlara, iş yoldaşlarımıza və yaxud da qonşulara və sair daha mehriban, daha gülərüz, daha səbirli oluruq. Amma bunu bəzən öz sevdiklərimizdən, öz uşaqlarımızdan əsir gedirik. Bu təbii ki, bilərək yox, bəlkə bilmədən edirik. Amma bu kitabdakı bu cümlə düşünürəm ki, insana çox təsir eləyir. O da uşaq öz ailəsini çox fərqli formada təsir edir. Digər bir maraqlı hadisə günümüzdə ə bizim hər birimizin yaşadığı bir məsələyə Avqen indilindən işıq tutur. Avqə kitabının əsərini oxuyanda görəcəksiniz ki, başda çox pis bir hadisə gəlir. Mən tam detalları danışmayacağam. O hadisənin növbəti günü Avq öz özünə düşünür. Çox qəribədir. Sən ömrünün ən pis gecəsini keçirirsən. Amma bu digərlər üçün adi gecədir. Evdəki təqvimdə bunu ömrümün ən dəhşətli günü kimi qeyd edərdim bu günü biq də deizinin öldüyü günü deiz oğlanı itidir ancaq dünyanın qalan qalanı üçün Bu adi gecə idi. Biz də bu günlərdə, məsəl üçün Ukrayna bombalanır, Rusiya tərəfindən, Ukraynadakı uşaqlar, valideynlər, vətəndaşlar çox əziyyət çəkirlər, amma biz rahatlıqla, heç nə olmamış kimi bəzən yatağa, yeməyimizi yeyirik, öz həyatımızı yaşayırıq. Yəni həqiqətən dünya çox qəribədir. Amma bəzən bunları, yəni kənarda baş verən hadisələri özümüzünkı kimi hiss etməyi də bu kitab bizə öyrədəcək və sonda kitabı əsəri bu cümlələrlə bitirmək istəyirəm. O da avq avqust kirin bir müəllimi olur, onlara hər dərsdə statlar yazdırır. Və sonunda min statlar toplanıb, bacardığın bütün yaxşılıqlarla, bacardığın bütün mənalarla, bacardığın bütün üsullarla, bacardığın bütün yerlərdə elə, bacardığın bütün zamanlarda elə, bacardığın bütün insanlara elə, bacardığın qədər elə deyir və bitir kitab. Kitab 360 səhifədir qiyməti 5 manat 90 qəpikdir. Originaldan tərcümə olunub Üçalmat tərəfindən çox keyfiyyətli tərcümə və nəşir tərtibatı var. Düşünürəm ki, bu kitabı oxuyaraq həm özünüzə, həm övladlarınıza, həm də əgər müəllimsinizsə sinifinizə bir yaxşılıq eləmiş olacaqsınız və eyni zamanda inklüziv təsirinin nə olduğunu Necə olması gerektiğini, mətləbə bizim heç təhsili qoyuram kənara, ətrafımızda gördüyümüz insanlara necə münasibət göstərməli olduğumuzu dərindən dərk eləyəcəyik. Hələlik növbəti kitablarda, növbəti videolarda görüşmək ümidi ilə özünüzə yaxşı baxın.